Masallıda Yeni Azərbaycan Partiyası rayon təşkilatının dəstəyi, Masallı Dövlət Regional Kollecinin təşkilatçılığı ilə 26 fevral Xocalı faciəsinə həsr olunmuş Yurdu Dağılacaq Yurt Dağdanın mövzusunda tədbir keçirildi. Tədbir Xocalıda şəhid olmuş oğul və qızlarımızın əziz xatirələrinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlandı. Daha sonra tədbiri açıq elan edən Masallı Dövlət Regional Kollecinin direktoru Vidadi Nəzərov Xocalı faciəsinin Azərbaycan tarixində xalqımızın yaddaşında dərin iz qoyduğunu, 27 il ötməsinə baxmayaraq soyqırımın ağrı və acısının hələ də qəlbimizdə yaşadığını bildirdi. Kollec rəhbəri bu faciənin unudulmaması və tarixi həqiqətlərin gənc nəsillərə çatdırılmasının hər kəsin vətəndaşlıq borcu olduğunu qeyd etdi. Yeni Azərbaycan Partiyası Masallı rayon təşkilatının sədri Seyfəddin Əliyev Xocalıda keçmiş Sovet ordusunun 366-cı motatıcı alayının iştirakı və dəstəyi ilə erməni quldurlarının törətdikləri ağlasığmaz qəddarlıqdan söhbət açdı. O, Xocalı faciəsinin təkcə Azərbaycan xalqına deyil, bütün insanlığa, bəşəriyyətə qarşı yönəldilmiş ən ağır soyqırım cinayətlərindən biri olduğunu vurguladı. Bu kütləvi qırğında yüzlərlə insan vəhşicəsinə qətli yetirildi, yandırıldı və girov götürüldü. Çıxış edən digər natiqlər bildirdilər ki, Xocalı həqiqətlərinin dünyaya çatdırılması, beynəlxalq aləmdə yayılması, eləcə də bu soyqırıma obyektiv qiymət verilməsi Azərbaycanın xarici siyasətinin əsas istiqamətlərindən biridir. Azərbaycan gəncləri bu günü heç vaxt yadından çıxartmamalı və bunun intiqamını almaq üçün özlərini səfərbər etməli, gələcəkdə şəhidlərimizin ruhunu şad etmək üçün düşməndən intiqam almalıdır. Biz buna inanırıq. Azərbaycanın günü-gündən qüdrətlənən rəşadətli ordusunun və cənab Ali Başkomandanın rəhbərliyi altında biz bütün Qarabağı inşallah azad edəcəyik və şəhidlərimizin ruhunu sevindirəcəyik. Biz 27 il əvvəl baş vermiş bu faciəni unutmayacağıq. Mən bir gənc olaraq prezidentimizin əmrini gözləyirəm və güman edirəm ki, Xocalı bizim olacaq. Məruzələr dinlənildikdən sonra Masallı Dövlət Regional Kollecinin tələbələrinin ifasında Xocalı soyqırımına həsr olunmuş tamaşa oynanıldı. Eyüb Məmmədov, Şahin Nurullayev, Eldəniz Qurbanov, Masallı.